Məzahir Pənahovun sədrliyinə Mərkəz Seçki Komissiyasının növbəti iclası keçirilib. İclasda 2024-cü il sentyabrın 1-nə təyin edilmiş Azərbaycan Respublikasının Milli Məclisinə növbədən kənar seçkilərlə əlaqədar Mərkəz Seçki Komissiyasına daxil olmuş müraciətlərə baxılıb. Seçki qanunvericiliyi müəyyənləşdirilmiş müddətdə və qaydada iclasa çıxarılan müraciətlər beynəlxalq müşahidə missiyası təmsilçiləri, media mənsubları və maraqlı subyektlərin də iştirakı ilə komissiya üzvləri tərəfindən geniş müzakirə edildikdən sonra müvafiq qərarlar qəbul olunub. İclasın sonunda həmçinin cari məsələlərə baxılıb.